koyunun beynindən sonra qaydırıq bura. Mən deyirlər ki, burada başqa bir... Aha. Bu yumruş elərdən zəhləm gedir. Ayda, bu nədir? Tarakan Zadova, sən zanım ya... Qırxayaqdır, öl bu, qardaşımsa. Bu qırxayaqdır. Vav! Qandan avaram. Bu nədir bu? Bu ən zəhləm gələn şeylərdir bunlar. Ayındakı nə yaqlar çoxdur. Haa! Qırxayaqdan, belə şeylər eləmir. Sən anlamı kimdir? Bunu yığışdırın ayla. Oğlum, bu nədir? Bu? Amma asla. Eskidir mən. Allah, bu diridir. Yeməkdir bu. Abi, bu şeydir, deyəsən, hə? Jelibom zad var idi, ondan da o. Jelibom kimi. Mişka qəmmi zad, yo? Soxulcan. Bu kimdir, bir dəndirə, bu kimdir bu? İvandı bu, İvandı, yox. Nədir bu, qardaşımsın sən, uzanırsın o şey. Sən yıqan gəlməyəcəm, belə şey. Nədir bu, deyin, dayaq susadın, nədir bu? Allah, adı neydi o? Qurt da bildim de adı neydi o? Rapper Qurt. Pısta. Qurtdu da oradan. Ekranlarda toxunmaydı. Əgər bəyəndinizsə, Facebook, Instagram və YouTube səhifələrindən bizi izləyin, paylaşın, öz fikirlərinizi yazın. Gələn görüşlərə qədər. Yaddaşını sıxıram. Yadına heç nə gəlmə. Hansı da qoyun, hala bunun yadına nə gəlmə. Qoyun beyni belə olmuş, hala. Məh! Yaşıyır da hələ. Məh! Qoyundu ki, öldüyünə də. Beyni xəbər yoxdur, ölüb.